Çöp döp şöbü düba. Agentliği. Çox işləməkdən başınız ağrıyır. Belinizdə dözülməz ağrılar var. Dostlarınızın söhbəti ürəyinizi ağrıdır. Şit zarafatlar ağrıya səbəb olur. Dermanzol ağrılarınızdan həzz alın. İndi sifariş edin və üstündə kiçik həzləriniz üçün plaster hədiyə qazanın. Yox. Ala, bu reklam da keçməyəcək. Bu nə reklamdır? Niyə ala? Onunsa məndə yaxşı bir dənə ideya var. Hə? Gəl onu edək. Orada çəmənlikdir. Orada çoxlu və toyuqlar, zatlar belə qəşək göstərir. Sonra bir dənə kruplu ilə götürür bir dənə toyuğu. Nayəz verir gözünə. İzləyici istəyir ki, nə isə indi olacaq, nə isə. Həyəcanlandırırıq izləyicini. Sonra göstərir ki, bir dənə yumurta düşdü. Düşür. Bir dənə əl girir ora, səliqə ilə. Yumurta düşür əlin üstünə. Götürür qoyur o birisi yumurtaların yanına. Və səs gəlir. Sizin övladlarınız bizim məsuliyyətimizdir. Necə ideyaydı? Hamı bizdən danışacaq, ala. Reklama bax. Toyuğu tap. Sonra xoruz tap. Bunları cütləşdi. Sonra onu 3 həftə gözə qart yatsın da yumurta tutsun. Milyonluq ideyadır, onu kim deyilir? Ondan sonra bir dənə super ideyam var. Deməli, bir dənə zənən xeylağı gözü zəif görür. Mama sənin gülüşünə qurban olsun. Ne edirsən orada, Natib? Heç nə. Oturmuşdu, şahbazdı, İbrahim deyib, şeydi, bir Vüsaldı. Burada nərdə oynayırıq? Çox sağ ol. Natik! Şahbazdı, İbrahimdi, bir də Vüsaldı da. Belə dur görüm, o nə ləkədidir varda? Kör, gör optika. Biz həyatınızdakı bütün ləkələri sizə göstərəcəyik. 5000 kilometr və ya 3 ay zəmanətlə. İndi sifariş edin və ya sonra sifariş edin. Ürəyiniz nə vaxt istəyir, sifariş edə bilərsiniz. Nətər ideyadır? Ala, mən 3 dənə qızla çəkiliyim, sonra nərimin gəlsin başımı xarab edir. Özünə bilirsən ki, mən onu tirpit eləmirəm daha bura. Çox üzr istəyirəm. Bəlkə işimizə qaydaq. Bayaq dediyiniz ideyalar yaxşıydı, maraqlıydı. Nayez, Bəkşol, amma mən tam olaraq anlaya bilmədim. Nayez, axam. Geyirsən adamın üstünə. Hə də, adamın üstünə geyirsən, mən başlayacaq. Deməli, çağırırsan, gəl. Buraya. Qırk, 2 dənə. Balada deşirsən ki, çox ölməz. Dişə, cibində nə var bura? Çəkirsən qırağa, telefonu əlinə, telefonu ver, cibə, gəl. Gördün, xeyri yoxdur. Sənin belə liçli. Aydındır. Boşa düşdüm. Bəsdir. Amma bu nayizlə sizin reklam uyğun gəlmir axı. Nəsə düz gəlmir axı. Yox, amma açıq bu ideya mənim özümün də xoşuma gəlmədi. Başqa qəşəng ideyalarımız var, maraqlıdırsa danışım. Demək, təsəvvür edin, bir dənə otaqdır, qəşəng. Qapı açılır. Neynirsən, dovşanım? Yaxşı, çox sağ ol, sən neynirsən? Ha, onu demirəm, Hə? Bir soruş gör, kimdir, sonra vur da bunu. Kimdir ki? Müştəri. Sən sözünə çıxmayacam ki. Ay, Nərmin, nə qardın? Mən çağırmışdım, mənim onu bura. İndi nə deyəcəm mən buna? Aman of, dur. Baxan pişiyim, hər şey bunun başının altına çıxır. Hər şey, ona fikir vermişsən. Sən mən nəymişsən? Pişiyim. Mən gedirəm, hər an peyda ola biləm. Gözüm üzərimizdədir, gözüm üzərimizdədir. Ay, balam elə mənsə. Diyan da var. Yaxşı saxladın, hiss edirdin ki, bu notucu götürəmirəm, boğazım zırılacaqdır. Vaxtıdır, klient qalıb orada böyürürsə. Oy, getmə, həkim lazımdır, çağırma. Ay xanım, ürək getməniz var deyin də, ürəyim getdi mənim turda səhərdən bu. Ay xanım, burada hər adam gəlb ürəyə gedib gedə bilməz. Bura ciddi müəssisədir. Düz deyir, bu olmur, o gəl-get, ürəyin gəlsin, getsin, sonra çıx, olmur elə. Ciddi müəssisədir, buranın işçisi var, qas pulu var, o gün sənə nə qədər su pulu vermişik burada. Kanalizasiya part-apart yazır, olmur ha, belə şeylər olmur. Nə ürə getməsi, məni kimsə vurdu, alnımdan qan axır.
Bəlkə bizə şərat olsun, canım. Bunu elə eləmirlər, indi qaqana bax. Ha, yavaş ha! Ürəyim getdi burada, başımı vurdularsa, hər atırsan icə. Dey, kamera oradadır, aç bax, aç bax, aç bax, bax. Tamam, yox, kamera zadı yoxdur burada, özünüz iyi. Deyən, bir dəqiqə deyən, bir dəqiqə deyən. Çox böyle, nazlı mənə burada. Xanım, bax götürün bu pulucu. Siz xanımsız deyə, sizin yüzünüzdə vuran birəm, amma vursam bax, belə, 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 yəni, bu pul. Ha, neyin adı? Bıdı, bıdı. Yıx, baba. Yeri, çıx. Təlkələ vuran. Onsuz da bu olanlardan sonra mən sizinlə işləmək istəmirəm. Bayaqdan səviyyəsiz səviyyəsiz ideyalar verirsiniz. Nayez belə getdi, nə bilim nə? Pöh, yavaş az. Səviyyə, sərənin özünə görə ideya veririk də. Başka bura gəl az. Saxlama da sən də mən də, saxlama da. Çıxdı, getdi. Nə tərəsəbləşdirdi məni? Adaş gərək pulu verməzdin, elə üzümə çırpıb qayardın ora, indi yerdik teleqüllədə. Babat Svoyski bilən abed. Harada eləyəl abed indi? Necəsən pişeyim? Yaxşıyam, doğuşam. Prosto bura sənin qaynatavın xarabası deyil də, hər dəfə gələndə təpi ilə qapını açıb girsən içəri. Bu jüçok məsələsini sən bir fikirləş burada haradasa var, bu o deyil məsafə. Sizə yemək gətirmişəm. Balıq, kartoşka. Oturun yeməyinizi yeyin. Nədir bu? Sağ ol, başqan. Çox sağ ol, amma biz bu günləri istəyirdik belə, teleqüllədik. Gördün? Gördün pişim, bu pozur səni. Hamısını eləyən budur. Sən mən neymişsən? Sən pişim. Oturun yeməyinizi yeyin. Gözüm üstü düzdədir. Ağıllı olun. Mən hər dəfə sağa görə döyülməliyəm burada. Mən sənim də, sənim də. Sən mən nəyimsən? Çınmana. Çıq, yeri gətir. İki dənə kağız oturaq yeməyimizi yey. Ha. Əldi, yeri. Balıqdır. Qartaşqadır. Mən, dur. Ən arvat ikisinin də baş xarab deyə. Teleqüllə. Kim sənə teleqüllədə belə yemək verəcək, dayı yazıq. Görsən, arvat almamışam, qızıl, qızıl. Bay, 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 bay. Xoş gəlmişsiniz. Bağışlayın, əlim balıqlıdır. Nə balıq? Nə balıq? İlan balığı. İlan balığı. Yəni, reklam götürmüş, belə bir şirkət var, yəqin eşitmişsiniz də. George Carey. Nə? Cart Fish Gallery. Nə keçir oturursunuz? Halal, çalışırsınız, işləyirsiniz. Halal. Biz belə. Oğlanlar belədir. Diyanmırıq. Halal, halal. O qədər harınlamışıq ki, bəyək sizin kimi bir adam idi. Götürdüm 5000 dolları. Lırt et. Nə? Harınlamışsınız? Harınlamışıq. Arıqlamışıq. Sizi gözləməkdən arıqlamış, qardı qalmışsınız, gəlin çıxın da. Yaxşı, bunları qoyaq bir qırağa, kənara. Reklamlar nə oldu? Yox, indi qırağa qoyuruq, yoxsa kənara. Reklam hazırdır. Siz göstərə bilmişsiniz mənim şılanqımı? Şılanqlarımız. Şılanq. Hazırdır, göstər mənimə şılanqı. Deməli, salam əziz tamaşaçılar, daha bir mənzilə yaxınlaşırıq. Görək, indi bu günləri bunlar hansı yuyucu tozundan istifadə eləyirlər. Gəlin, getdik. Tada, biz yenə gəldik. Siz? Biz, siz kimi gözləyirdiniz? Yox, prosto həmişə tanınmış adamlar gəlir ona görə. Amma yox, yenə xoş gəlmişsiniz. Olsun, buyurun. Olsun. Gəlin, keçin. Bəs siz hansı yüzü tozlarından istifadə edirsiniz? Hə, mən? Yüzü tozları. Söyüş nə içərsiniz, xanım? Göstərəm axı, adi yüzü tozudur, deyirsən. Adi yüzü tozlarından istifadə edir. Artıq yüzü tozların olduğu yerdə adi yüzü tozundan istifadə edə bilməzsiniz. Yüzü tozları. Bugündən siz bu yüzü tozlarını istifadə edirsiniz. Biz sizinlə bir həftə sonra görüşəcəyik. Biz sizin evinizə gələcəyik.
you. Vicdanınız kadar temiz. Hemen burada şlang zat görmedim axı. Şlangı görmediniz? O şlang sətir altıdır. İnsanın beyin gözü olmalıdır onu görmək için. Biz onu IQ səviyyəsi yüksək izləyicilər için eləmişik, seyirciler için. Mesela paltar yuyana su necə gelir? Öz başına gelir. Çaydan yığırlar suyu. Sizin şlanglardır. Yani partladırsınız. Bu reklamdan sizin şirkət partladı. Bunu hara yazdım məni? Dək şlang reklamıydı. Qaşım, pulunu almışıq onunla. Nətər zəng eləyim ki, sizdə nə reklamıydı? Ayıb da, şlang reklamı verən oxşuyur da. Ben nəyidə? Bax, tarix reklamı olmaz. Neçəncə əsr? Məbləğ reklamı. Abi, ver, bura, mən də düşmüşəm, vermişəm buna ağza-ağza oturub cədvəli oxuyur. Paraşok döyülüydü. Nəsə elə bil, ilişi ver buralardırsa. That's idea, man. Paraşok, paraşok idi. Yuyucu toz rahatı. Nəsə elə bil, burada hardası ilişmişdi. Nə tər çıxartdım onu töydü. Bloknot. Paraşok. Bloknot. Shop top shop edoba.